Ας να πω τι τσάμω κοντά, άλλο μισκή τσάμω να τάλει. Αντε κνάπω το μη αμπές, ακοβάβησε μόνα τάλει. Τάνι να να νι νι να ο, τάνι να νι να νι να ο, τάνι να να νι νι να ο, τάνι να νι να νι να ο. Ogogogo πισκισά, κετσάμω τι τσπισκισά. Άλλη μα βιγοπίτα, γάμα τρελή κοτσνίτα. Άνι να να νι νι να ο, τάνι να νι να νι να ο. Άνι να να νι νι να ο, τάνι να νι να νι να ο. Έκανε τζέταν ετσκάρο, μόλις να νι νι σε μελίτα με μόλις. Πόλο με τα τελά μαζί χαρτάμα τη σουβία μόλις. Όμως τζέταν εκέτεν επί, τζέμψη πόλις εκέτεν επί. Λάμα ζεψό με τέμι να χαβέρε, πως αμήτη δάλτεν επί. Rex qrupu ilə bir giriş etdik. Axşamınız xeyir olsun. Bunlara baxanda da uşaq olmaq istəyir. Bugün iyunun 1-i uşaqların müdafiəsi günüdür. Bayramınız mübarək olsun, balacalar. Gürcü havası ilə niyə giriş etdiniz? Nə, mahnın adı nə idi? Acar, mahnın adı nə idi? Sən oxşuyursan gürcü qızlarına. Sən yox, sən özbəklərə oxşuyursan. Biraz da oxşuyursan Azərbaycan gürcü. Yaxınıq da bu tərəf. Müəlliməsi, müəllimə mahnının adı nə idi? Gürcü mahnısıdır bu. Mahnının adı. Yox, mahnının adı elə deyil. Elə deyil, valla. Balaca, sən necəsən? Bayramınız mübarək olsun. Nur Rex ansamblını bir alqışlayaq, gürültü alqışlar. Keçin, dostlar. Bugün möhtəşəmdir, 5-də 5. Və bilirsiniz ki, bizim bu dekor işinə belə tərtibata Axçiçəyim baxır və Elnur da hər dəfə fəşanlıq göstərir və Axçiçəyimə bir gürültü alqış edəyim. Bu balacaları kim çağırdı? Valla, mən bilmirdim balaca olacaq tamaşaçılar. Hamısı zar əmsinə görə gəlib. Balaca, nə qəşən şirin-şirin balacalar var. Bir yaxından tanış olaq bu balacaların. Bugün bayramıdır. Sən axşı nə olursan? Hə, otur, otur. Sənin atan hardadır? Heç nə püfürləmə, heç nə. Mən atam. Hə. Dedim ata bala gəl. Dedim də kişi. Bugün birisi nə eləyəcək? Məşhurlar öz valideynləri ilə bugün efirə qonaq gələcək. Hansı məşhuru valideyni ilə dəvət edəcəyik? Biraz sonra görəcəksiniz. Çünki nə qədər böyüsək də biz atamızın, anamızın yanında yenə də balacayıq. Otur yalanla, bəli-bəli deyirsən, çağırmadın kişini. Görərdim, o sənin atan belə arıqdır, yoxsa köküdür belə? Yox, o da arıqdır. O da arıqdır. Alma ağacını altda, alma ağacını altda alma düşər. Əyləş. Balacalar, xoş gəlmişsiniz. Kimdən başlayıq? Ay Allah, hamısı şirindir. Hamısı şirindir. Bunları yığıb hamısını aparam evə. Valla, hamısı şirin, gözəl, şəkər, ha? Şövqü oxşuyur. Hasıdır şövqünün? Bu, şövqü sifət. Baxım, görüm. Bu da səninkidir. Bu kimin balasıdır? Bunlar balacalar. Bunlar da. Samolyot, samolyot, samolyot var idi o balaca uşaq. Onu tapdım. Gəlin bir o görüntüyə baxaq, xahiş edərdik. Hə, onu tapmışam o uşağı. Biraz sonra onu studiyamıza dəvət edəcəyik. İmkan verin, qoy bir görüntünü təqdim edək. Sarı köynək. Ona baxsamaq. Baxmıram. Ona baxsamaq. Baxmıram. Baxmıram. Şunlara bax. Anıya. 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 Yayıncı. Artist. Oh.
O balaca göydə bilmirəm samolyot axtarırdı anasına, yəni yaxud da kiməsə deyirdi orada, ya da bibisi olardı, göyü deyirdi ki, baxsın, yoxsa nə? Yaxud da ikinci, artist sözünə niyə əsəbləşir bu? Bunların elə hamısı artistdir. İmkan verməyəcəm. Dədən gəlməyibsə də sən heç nə ifa eləməyəcəm. Elə əlində qalacaq o klarnetin. Belə, vay Allah, bunu quzu kəsərəm bu balacıya, nə qəşək. Məhəmməd hanı klipə çəkilən? Hansıdır? Ay Allah, Məhəmməd, bizim Məhəmmədsən, 5-də 5-də. Kəkili də qəşək daramısan. Sən kimin qızısan? Rəhman. Rəhman, sən kimin qızısan? Rəfiqin. Şeir bilirsiniz, bir bənd, hərəniz şeir deyəcəksiniz. İkiniz bilməsəniz, heç nə verməyəcəm hədiyə. Deyin görmüş şeir. O dürəkli, o nəfəsli diyarımsan, ocağına canım qurban Azərbaycan. Əziz sən deyilməyə vüqarımsan, bu çağına canım qurban Azərbaycan. Sən nə şeiri deyəcəksən? Sınav səsəm torpağa, torpaq çörək yetirər. Olmasa süfrəmiz görkəmini itirər. Hər nimətdən əzizdir. Yenə bizə çörəkdir. Ay uşaqlar, çörəyi çox qorumaq gərəkdir. Sən modelsən? Qalx görüm ayağa. Adın nədir? Nə? Hüseyin. Neçə yaşın var? Hüseyin, stolun üstə çıxıyorum. İcazə verirəm. Qalx, stolun üstə çıx. Azərbaycanın 2018-ci ildə modeli olmuşsan. Alqışlayaq balaca. Qəhrəman, ay Allah, bu niyə gəldi yanıma mənim, əmisini çox istəyir, gəl gedək bura, sən aparacam özüm mən bu axşam. Bizim uşaqlara deyir ki, evə uşaq gətirmə, biz qısqanırlar da uşaqlar. Otur sən görün burada, keç qalx, buradan da bura qalx, burada qalx, öp görün məni. Oh, ay, gəmən sən öpüm, aqara, mıh. İndi otur, orqa yıxılarsan. Keç burada otur, kirmişcə, sakitcə. Başqa kimlər var, palacalar? Adın nədir sənin? Neçədə oxuyursan? 2-də oxuyursan. Əcəb eləyirsən, bugün gəlmirsən. Samolyot, samolyot buradadır. Bay, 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 bay. Atasısınız yoxsa? Qəhrəman oldun, Azərbaycan tanıdı səni bir gecənin içində. Gəl görün bura, yaman güldün. Gəl mənim də gözümü çıxart görün bir. Dayanın, başqa kadr verin, xayiş edirəm. Adı nədir? Hüseyin. Hüseyin? Ay Hüseyin. Samolyot, samolyot. Haranı göstərdi atası samolyotu? Siz tərəfdə samolyot uçur? Bəli, biz onada qaldıq da. Ha. Samolyot ortamı. Gəl, səni də aparım, gəl bura. Getdik. Baba, səni göstəririk bütün efirdə. Samolyot, samolyot. Gəl, artist sözünə niyə hirslənir ki bu? Gəl, çıx görün bura. Gəl, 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 gəl. Buralar sənindir. Bax, ürəyin nə istəyir, verəcəm sənə. Keç görüm, sən də otur orada. Qalx görüm ora. Qız qalx, deyəsən qalxa bilmirsən. Qalx görüm. Ay, sağ ol. Qalx görüm ayaq üstə, ayaq üstə qalx, ayaq üstə, ayaq üstə qalx. Öp görüm üzüm mən. Öp. Ay Allah, gəl mən də səni öpüm. Mənim uşaqlığıma oxşuyursan, ey sən. Nə? Vallahi, gözlərin yapondur sənin də. Samolyot hanımı göstərir, samolyot görüm hanı. Samolyot göstər görüm. Tiki tiki, onu da elə birdən tiki tiki. Elə görüm. Otur, yaxşı. Qızla otur, söhbət elə burada. Tanış, otur burada, otur. Otur, gözə yıxılarsan. Başqa görək kimlər var? Hə? Oradakılarla tanış oldum. Sən kimin oğlusan? Zavurun. Hansı Zavurun? Nə işindədir Zavur? Adaş da? İş. İşləyir, oxuyur. Danışır. İşləyir. İşləyir, danışır.
Məni kimi? Hə. Məni tanıyırsan? Adım nədir? Zaur. Mənim də adım Zaur. Ha. Neçə yaşın var? 5. 4. 5. 5 yaşın var. 5 yaşın var. Adın da? Sənin adın nədir? Tahir. Tahirdir. Balacaları alqışlayaq. Sən nə qəşəng geyinmisən belə? Bir belə də tut əlini. Ay, sağ ol. Və dəvət edək qonaqlarımızı, amma belə eləyək. Hələ anonsa baxaq, anonsdan bilək. Bugün kimdir 5-də 5 qonaq qismində? Uşaqların beynəlxalq müdafiəsi günündə 5-də 5-də fərqli şov. Bugün onların günündür, onları belə qəşəng-qəşəng əyləndirək. Bugünə verilişlərə məşhur simaları övladları ilə birlikdə dəvət etdik. Amma onlar özləri də valideynlərin gözündə hələ də uşaqdır. Akşin Tariyeloğlu, Aysel Əlizadə, Hüsniyə Mürvətova, Rövşən Əziz, Zahid Sabirabadlı gələcək. Gəlin görün balacalar, siz də gəlin. Qaşa-qaşa gəlin görün bura. Gəlin bura, gəlin. Tərpənmirlər bunlar. Bunlar kimin uşağıdır? Gəlin, gəlin, gəlin. Sizin toyunuzu mən sizin toyunuzu yox, atanızın, ananızın toyunu mən aparmışam. Gəl görün bura. Ağ qız gəl görün bura. Gəl qızım alam. Gəl sən gəl. Kişi belə olmalıdır. Bax qorxmamalıdır, çəkinmə. Adın nədir? Nədir adı? Nə? Siyavuş, Siyavuş gəl bura. Bugün sizin gününüzdür. Gəlin dost olun Siyavuş. Neçə yaşın var Siyavuş? 3. Baxım görün bir bəri bax. Baban yaxşı kişidir. Baban kimi yaxşı kişi olarsan sən də. O axtarışdadır. O kimin uşağıdır? Gəl görün bura. Nə axtarırsan? Gəl yaxşı gəl bura. Beləliklə, Rövşən Əziz gəlir, gözəl nəğməsi ilə bir giriş etsin. Dostlar deyim gülünsiz, uzansın şən nəğməniz. Keyif bayram libasın, şənliyə xoş gəlmisiz. Dostlar deyim gülünsiz, uzansın şən nəğməniz. Keyif bayram
gülən a dostlar, nəğmə deyən a dostlar. Deyək gülən a dostlar, nəğmə deyən a dostlar. Şənliyə dey a dostlar, şənliyə xoş gəlmisiniz. Şənliyə dey a dostlar, şənliyə xoş gəlmisiniz. Dövrə vurur a dostlar, yallı yenəy a dostlar. Adoslar, yallı gedək adoslar Gülər rızlı ağızlar, şənliyə xoş gəlmişsiz Şirin dilli ağızlar, şənliyə xoş gəlmişsiz İgid oğlan qəşəy qız, şənliyə xoş gəlmişsiz Yallı gedək adoslar, şənliyə xoş gəlmişsiz Xoş gəlmişsiz Bayramınız mübarək olsun, əziz balalar Və bəyan edim ki, bugün Bugün dostlar, belə etdik Sağ yəni, ol, qar bəy Rövşən Əziz, atamdır. Əziz, atanızdır. Yəni, Əziz kişi, xoş gəlmişsiniz. Mikrofonu verək. Dostlar, sakit olaq bir dəqiqə. Çox sağ olun. Salamı yetirirəm sizə, hamıza. Birinci Zahar müəllim sizə salamı yetirirəm. Əleyk salam. Sonra xalqıma. Bugün Əziz gündür, körpələr günüdür. Bugün iyunun biridir. Bugün körpələrin günüdür. Hamısını təbrik edirəm. Beynəlxalq müdafiə günüdür. Çünki körpələri biz sevirik, o bizim gələcəyimizdir. Biz onları elə müdafiə eləməliyik ki, çünki həm vətənimizə, həm də valideynlərinə layiqli övlad olsun. Ona görə həm məşoqları sevib, böyüdməliyik, bəsləməliyik, gözəl müdafiə eləməliyik. Əzim əlim, belə elədik, həmişə belə deyək, müğənniləri çağırırdıq balaca uşaqlarına, övladları ilə. Amma bunu tərsinə fırladıq, dedik ki, məşhurlar... Öz ataları ilə gəlsin, öz valideynləri, anaları ilə gəlsin, valideynləri ilə bir yerdə gəlsin. Çünki həmişə, belə deyək, əgər valideyn varsa, nə qədər böyük olsaq da, valideynlərin yanında biz uşaqıq da hələ. Yəni, Rövşən yenə də uşaqçısın yanında. Zahar müəllim, bu təbiidir. Çünki nə qədər Rövşən, nə qədər böyük olsa, nə qədər zirvələr, Allah eləsin, həmisi, bütün cəmbəllər zirvəyə qalsın, o mənim gözümdə həmişə uşaqdır. Siz necə valideyn? Nə işin sahibisiniz? Mən Azərsu Səhəmdər Cəmiyyətində su idarəsində işləyirəm. Neçə ildir? 8-ci ildir. Necə söz sıradır buna, bu incəsənət sahəsi? Haradan? Oxumağı var. Bir az sonra kişinin oxumağını eşidəcəyik, əziz kişinin. Və bütün bunların hamısı bir az sonra. İndi Aysel Əlizadə gəlir, əyləncəmizə, şovumuza rəng qatacaq. Daha nələr nələr olacaq, bir az sonra görəcəksiniz. Aysel gecikir verilişə, bir az sonra gələcək. Kim gəlib? O da anası, yox, burada da deyirlər, amma bir az deyir, saç səliqəsizdir. Amma gecin rəhmətliyin qızı bir az sonra anası ilə bir yerdə gələcək. Anası burada olduğuna görə çox da qəlbinə dəyməyim, amma belə eləsə, efirə buraxmayacaqdım onu. Dəvət edək, xoş gəlib, səfa gətirib, gözəl. Oy, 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 balaca, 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 gəl ki, sonra. Bunun valideyni kimdir? Uşaq yıxıla bilər, ona görə fikir verək, xayiş edirik. Balaca, gözləm. Hüsnüyə gəlir gözəl aktrisamız, əməkdar artist öz atası ilə bir yerdə. Hüsnüyə təbrik edirəm. Çox sağ ol. Bugün sənin də günündür. Çünki kişinin yanında sən uşaqsan. Həmişə. Gəlin, əyləşin.
Atanızın adı nədir Hüsniyə? Vaqif kişi. Vaqif kişi. Nə gözəldir buralar. Doğrudan uşaq olmaq istədim. Hüsniyə keyf əhvalın necədir? Şükür Allaha, yaxşıyır. Vaqif kişi, mən deyirəm bu qız kimi oxşuyur, kimi oxşuyur? Atıya. Gördün? Hə? Mən bu köklü varım. Siz harada köksünüz, siz darıxsınız elə. Mən elə bildim anasını oxşuyur, amma yox. Mən atama oxşuyuram. Atamın qızıyam mən. Keyfiniz necədir, xoş gəlmisiniz. Mikrofonu ver Hüsniyə, zəhmət olmasa. Biz belə bir iş etdik, dedik ki, görək bir Hüsniyənin atası, valideynləri kimdir və həmişə biz böyüsək də yenə valideynlərimizin yanında biz uşağıq. Bəli, elədir. Siz nə işin sahibisiniz? Biz də keçmiş valideynlərimizin uşaqlarıyıq. Bizdən sonrakılar da uşaqlardır. Onlardan sonra da uşaq gəlir. Uşaqlar olacaq. Zaman da təşərin xırda-xırda hərir, fırladır. Aha, çarx fırlanır. Nə işin sahibisiniz? Müəllim işləmişəm. Sonra biraz da qələmə yaxın adamım. Yazmağınız var? Hə, qələm haqqında da yazmışam. Ayrı kitablar da çıxıb. İşte söz qələm. Neçə yaşınıza biraz sonra eşidəcəyik. Kişi oxuyacaq. Siz də şeir... Hə, oxumağı var. Sizin də yazdıqlarınızı eşidəcəyik. 70? Oktyabrda 70 yaşım tamam olub. Bugün bəyan edin, hörmətli tamaşaçılar, 1 iyun uşaqların müdafiəsi günündə Hüsniyə xanımın həm də ad günüymüş sən demə. Bəli. Təbrik edirik Hüsniyə, gözəl bir gündə doğulmuşsan. Sən nə qədər böyüksən, uşaqsan, balacasan. 47 il bundan qabaq bugün bizi sevindirib. Yaşı nəyə deyirdin ki daha? Dedi. Papa, sən deyilədin. 47 yaş dedin. Nəyə deyirdin ki ona? Kis nədir yazıq qız? 77 də olsa yaşı, mən varamsa mənim yanında görüb uşağım. Uşaq dələ olsunlar. Zahid, bir görəm, püflə görəm nə ifa eləyəcəksən? Hə, görək.
Zahid. Sabirabadlı Zahid. İndi gəlir bizim 5-də 5-də bu heyətə rəhbərlik edən Akşin gələcəyi öz atası ilə Akşin Tarialoğlu alqışlarla. Gəl Akşin, gəl. Kefin necədir? Nə var? Keç, otur orada. Gəl, keç, gör yaxşı, nətər ayırma. Akşin, ayını biraz o tərəfə qoy. Hələ qonaqlarımız yenə gələcək. Akşin, tanış elə atanızı, bir də mikrofonu verə yaxşı nə? Akşinə var mikrofon. Akşin. Atam da Tariyel Abbaslı. Fəlsəfə doktoru, Azərbaycan Dövlət Televiziyasının əməkdaşı, redaktoru. Mənim elə də. Mən də Akşin Tarialoğlu. Məlim, üzr istəyirəm. Bu uşaq kimi oxşayıb? Çox utancaqdır. O birisi oğlusu tanıyıram. Çox... Elə özüm oxşayıb. Ha? Mən də utancaqam. Siz də eləsiniz? Doğruda. Əslə baxanda, Zahar bəlli. Doğruda Akşin elə uşaqlıqdan belə... sakit, çox belə utancaq. İndi bax, bayaqlarsa burada dayanmış. Studiya səs verək, xayiş edirik. Əziz müəllim deyir ki, Akşin gəlmir bizim yanımıza, məndən aralı gedir. Deyir ki, bu Akşin niyə sənlə belə aralı gedir? Deyirəm, belə uşaqlıqdan belədir. Yəni, doğrudan da həmi onun, bax, mənə həmişə deyirləri, efirdə görənlər deyir ki, Akşin nə qədər orada sakit, yəni belə heçəyə qarışmayan, çox belə, deyirəm, belə bu uşaqlıqdan mı belədir? Utancaqda bu cürə. Utancaqlığı da var. Siz inanın ki, mən buna, məsələn, uşaq vaxtı mən buna pul verirdim, pul götürmürdüm. Bu adam pul nə edirəm, deyirəm. Nə vaxtdan qazanır? Toya gedirəm, pul götürmürəm. Nə vaxtdan qazanır bu? Bu, lap yeni yetməliyindən nə qazanır? Yəni, pul qazanır. Aha. Hə, qazanır. Nə qazanacaq? Pul qazanacaq. Yəni, mən hələ lap uşaqlığından danışıram. Aha. Lap uşaqlığından. Neçə uşağınız var, Taliyyə məlim? Üç uşaqdır. Bir qız, iki oğlan. Bir qız, iki oğlandır. Yedi nəvəm var. Bir dənə bir mənim adaşım gəlir. Təzəli çəkin, iki aylı. Maşallah. Hə, mənim adımı daşıyır. Cavidin oğlu. Tariyyildir. Birbaşa başladıq. Burada bütün bu bizim bu körpələrimizi, balalarımızı, beynəlxalq uşaq günündə hamısını ürəkdən təbrik edirəm. Burada olan, olmayan, qoy bizim balalarımız xoşbaxt böyüsünlər. Bizim bu uşaqlar buna layiqdirlər, xoşbaxt böyüməyə layiqdirlər və biz hamımız bunu istəyirik. O ki, qaldı elə əslində, bunlar özləri də uşaqdır bizim yanımızda. Uşaq Akşin. Təbii. Mən sizə bir şey deyim. Mənim... 90 yaşı vardı mənim anamın bu yaxınlarda. Allah rəhmət eləsin, xəbərim var idi, ha? O, deməli, böyüyü mənim 60-dan çox yaşım var. Bizim üstümüzdə elə əsirdi ki, o. Belə, ay bala, bir də söyüq olacaq, nə bilim, filan olacaq, belə olacaq. Doğrudan da, yəni biz onun nəzərində elə doğrudan körpə uşaq. Balacaq, yəni. Akşinin indi neçə yaş olsa da, yəni... Neçə yaş tamam oldu? Yaşı, nə bilim, hələ ki... Bayaq dedi Hüsnüyə xanımın yaşını. 40-a gedir, da. 40-a gedir, Hüsnüyə xanım. Bir şeir istəyərdik sizdən, bir üçündürsə. Söyləyəm. Mikrofondan səs gəlir. Mikrofondan səs verin, xayiş edirik. Bir dənə də sakit olaq. Elə mən atamın şeirini istəyirəm. O birisi mikrofonu götürün, Hüsnüyə xanım. O mikrofonu verin mənə, onda nəsə... Aha, onu verin mənə. Buyurun. Buyurun. Mən elə istəyirəm atamın şeirini söyləyim sizlər üçün. Aa, qəşəng olar. Vagif Taci Ələzli, sən olmasaydın. Səs biraz suya verək, yenə də xayiş edirəm. Üçüncü dəfə Qəlbimə vurduğun acın da şirin. Acınla öpüşən möhtacın bədbin. Bu gözəl dünyanın, bu təbiətin rəngini dəyişən sən olmadın mı? Ötən ömrümüzün fidan çağını. Açan gönçələrin o tər tağını. Gözlərin nurunu, gözün yağını. De görüm əridən sən olmadın mı? Qəlbimə sən hakim kəsilən gündən, qurtula bilmədik biz bu düyündən. Mənə həmdəm olan sənsən, yoxsa mən? Mənimlə dərdləşən sən olmadın mı? Bu qədər. İndi atanız desin öz yazdığı şeirlərdən birini. De.
Yaxın tutun biraz mikrofonu. Mən də məhəbbət barədə deyim, yoxsa deyim, ayrı şeir deyim. Məhəbbətdən deyin elə. Qoy əvvəl elə bir dənə qələm haqqında deyim, deyim sonra məhəbbət. Dostluğa sadiqəm, dərdli ilə həmqəm. Mənim də əlimdə yaşayır qələm. Mən ona həmdəməm, o mənə həmdəm. Çağıran səsləyər nurlu səhərə, xəyal aləmində uca göylərə. Açanda qarşımda təzə mənzərə, o köçürür məni ağ vərəqlərə. Vüqarlı dağların ustadları var, onlardan qalıbdır qələm yadigar. Şəhriyar, Bəxtiyar, o ulu Cabbar qələmlə çox sirlər ediblər aşkar. Sevdiyim var ürəyimin içində, o yaşayır dərindən də dərində. Mən vaqifəm, vallah bilin mənim də, məhəbbət yaşayır qələmlərimdə, məhəbbət yaşayır qələmlərimdə. Bravo! Hüsniyə də eşq olsun, onun atasına da eşq olsun. Aysel Əlizadə gəlir anası ilə bir yerdə. Bugün 1 iyun uşaqların müdafiəsi günüdür, belə dəvət etmişik onları. Alqışlayaq və gözəl ifası gəlsin. Sen
Gönül ey şuha yakınlaşma, onun engel var. Gönül ey şuha yakınlaşma, onun engel var. Bir befanı yan, nefr ahva Menden ayrılmaz idi öz sevdiği cananım. Menden ayrılmaz idi öz sevdiği cananım. Gönül aramızda kızırak bin adı var. Çok çetin terk eylesin aşka zulüm eylemeyi. Çok çetin terk eylesin aşka zulüm eylemeyi. Ne kadar cavandır, hele gel, hele gel, vay, ay, ay, da, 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 da. Valideynləri alqışlasınlar inşallah və bu gözəl balaları alqışlayaq. Allah valideynləri də, övladları da bizlərə çox görməsin. İstərdim bir ata haqqında qəzəl deyim. Sağ ol, Zahir. Hər bir övlada şərəf, şöhrət ilə şan atadır. Hər bir övlada şərəf, şöhrət ilə şan atadın. Başa taz, qəlbə fərəh, təxt-i Süleyman atadın. Hörmətin saxlamalı daima aləmdə yolun. Hörmətin saxlamalı daima aləmdə onun. Çünki dünyaya səni bəxş edən insan atadı. Bütün evladı bəşər, dostsun anan hər yerdə. Dostsun ona hər yerdə, yenə püskündə sənin dərdinə dərman atadın. Olan piranı yenəyən, bil ki dayaqdır o sənə, südü vermişsə anan, cismindəki can atadır. Bakıram öz yeri vardır atanın övladın. Ay nə qədər, nə qədər artsa da övlad, yenə sultan atadır. Əzinəm ata yeri, görməyəsiz ay mənim əzizlərim bir xəta yeri. 100 min təbib loğman gəlsə də heç biri verməz nə ata nə ana yeri. Bala baldan baldadır, bala adam aldadır, şirini şirin olur, şirini şirin olur. Acısı da baldadır, baldadır, baldadır. Quraç quraç hörüklərin inandır, intimərəm sar boynuma dolandır. Biz gideriz
koca dünya kanandı. Rahim kurban, nazlı yara, nazlı yara sevgili. Bravo. Bugün uşaqların müdafiəsi günüdür və biz tanımışları öz övladları ilə yox, tanımışları öz ataları, anaları ilə, öz valideynləri ilə bir yerdə dəvət etdik. Rövşən Əziz atası ilə bir yerdə gözəl bir ifa təqdim etdi və atası, əziz müəllim, qəşək bir muğam dedi, zar çoxdan da oxumurdum, amma bizim xətrimizə, xahişimizlə etdi bunu. Çox sağ olsun. Biraz sonra Akşinlən atasının görək. Onların da məharətini görəcəksiniz. Amma Aysel, Aysel xanım anası ilə bir yerdə gəlib bugün. Aysel, biraz tanış et. Bəli, salamlayıram ümumiyyətcə bizi izləyən tamaşaçıları, burada əyləşən valideynləri, gözəl balalarımızı. Onlar bizim gələcəyimizdir. İnşallah sağlam böyüsünlər, vətənlərinə hər zaman layiqli övlad olsunlar, valideynlərinə layiqli övlad olsunlar inşallah. Ananızın adı nədir? Anamın adı Səmayət. Səmayət xanım, xoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Keyfiniz necə, nə var, nə yox? Yaxşı, yox, sağ olun. Müəllimə işləyirsiniz? Müəllimə. Neçə saylı məktəbdə? 5 saylı orta məktəbdə. 5 saylı orta məktəbdə. 5 saylı orta məktəbdən şagird var, şagirdin özünü göndərin, dostlar. Şagird müəlliməsinə gül gətirib, deyir ki, uşaqlarım, uşaqlarımız, deyir, Təşəkkür edirəm, sağ olun. Baxırdı, bir dəstə gül aldıq, mən müəlliməmə gətirdim. Çox sağ olun. Tanıyırsınız şagirdinizi? Çox sağ ol, adın nədir? Ruhan, çox sağ ol Ruhan. 9-cu sinifə, həm sinif rəhbəriyəm, həm də müəllimləriyəm. Sağ olsunlar. Niyə qızı oxutdurmadınız, ali təhsil vermədiniz? Kim deyir ki, ali təhsil? Bir dənə yox, iki dənə ali təhsil var. Hə, bən niyə demirsən sən ali təhsil? Bülbül adına musiqini. Haranı qutarıb Aysel? Aysel Bülbül adına orta ixtisas məktəbini və sonra milli konservatoriyanı qutarıb. Bu heç demir, elə bilirəm. Mən demirəm də, mən demirəm. Necə qızdır? Evdə iştirak görəndir? Hə, görəndir, hər şey bacarır. Çox analar tərifləyir, çox analar tərifləmir. Yox, yox, mən yalanın tərifləməyə xoşum gəlmir. Həqiqətən, yəni, hər şey bacarır. Subaydı tərifləyir. İstəyəndə, kefinə yerləşəndə, yəni, hər şey eləyir. Kefinə yerləşəndə. Ümumiyyətlə, necə qızdır? Allah, indi mən, onu mən deyə bilir. Dünənlərim təmizdir eləmişəm, bir dənə. Soruşun, evi təmizləmişsən? Necə saat? Bir yerdə 5 saat. 5 saat. Bir otağı deyir 5 saat sinif süpürmüşəm. Hə, çünki çox titizəm. Hə, düzdür. Üzr istəyirəm.
Hansı fəndən dərs deyirsiniz? Azərbaycan dili ədəbiyyat. Azərbaycan dili və ədəbiyyatdan dərs deyirsiniz. Neçə övladınız var? İki övladım var, iki kız övladım. O birisi köçüb, ailəsi. Nəvəniz var? Var, iki nəvəm var. Bunu nə vaxt köçürürsünüz? Nə bilim, inşallah. Allah nə vaxt, qismət nə vaxt. Qismət nə vaxtdır? Onu mən deyə bilmərəm, onu Allah. İstəmir, ümumiyyətlə. Yox, işləmir demək olmaz. Neçə yaşı oldu? Yəni, ürəyincə olan. Yaşı neçə oldu? Yaşı 28 olacaq. 28. Bugün valideynlər gizlətmir övladlarının yaşını. Bayaq Hüsniyyən atası 47 dedi. Neçə? 28 olacaq. 28, 40 da onun. O dedi. Sən niyə təkrar edirsən? Balaca, gəl görüm bura. Balaca, mənim belə bir fanat. Gəl görüm sən. Gör neyinib. Gör buna bax. Zahra əmisinin şəklini sinəsinə vurub. Buna bax, Aysel. Buna bax, vallahi bilmirdim. Sən oğlundur. Mənim oğlum deyil, fanatdır. Fanatdır, Allah saxlasın. Bu balacanı göstərim, buna bax. Bu da rejissor Zaur'un oğludur. Valla fəxr ediləsidir, Zaur. Heç bizim şəkillərimizi belə etmirlər. Valla bu sənin bu şəkili yaxından göstərdiniz. Bunu hardan tapmışsan, nə vaxt sənə şəkil çəkdirdim, adın nədir? Məhəmməd. Neçə yaşın var Məhəmməd? 7 yaşım var. Atam dedi, yoxsa sən dedin ki, mənim şəkilimi belə vur. Bəli, bəli. Gətir, hədiyə gətir. Ged onu götür, 2 dənə hədiyə. Qoymur, gəl bura. İndi hədiyə versəm, hamısı axışacaq bura. Ver hədiyəni. Balaca, sənin adın nədir? Sənin adın nədir? Nədir adın? Nə? Məzinkadır. Sənin adın nədir? Nə? Siyavuş. Bay, bay. Çətindir, uşaqlarla işləmək çətindir. Sponsor olaraq da məlumata keçid edək, sonra nələr olacaq görəcəksiniz. Əyləşsin uşaqlar, Metak şirkəti, dəyərli televiziya tamaşaçıları, baş sponsorumuz Metak şirkəti. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəqbətini qazanmışdır. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün olan bu borular, təbii ki, qırılmayan kanalizasiya boruları və şirkət hesab etdiyi bütün məhsullara 50 zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyür. Təşəkkürümüzü Berlinə bildirək. Berlin Alman məhsullarıdır və Berlində bəylər üçün, xanımlar üçün çox şeylər var. Dütfriyə getmək lazım deyil, birbaşa Berlin mağazalarına getmək lazımdır və dəyərli dostlarımız Berlində İhsana şampunları artıq məşhurdur. O bu şampunlar, mən də deyirəm ki, bir nömrəli şampundur, saçın tökülməyinin qarşısını alır. Kondisionerlərə təşəkkürlər. Ay Allah, ay uşaqlar, əyləşin. Yevroluxə təşəkkürlər. Yevroluxun kondisionerlərinə təşəkkür. Mən belə qasıram, dalımdaca gəlirlər. Və o kondisionerlər təbii ki, istidə sizi sərinləşdirəcək və qışda, soyuqda isə istilik gətirəcək. Yevroluxun kondisionerləri çox gözəldir. Alın, evinizdə Yevroluxun kondisionerləri olsun. Karacaya təşəkkürümüz var. Karaca paylaşacağımız çox şey var. Yeni bir mağazada açıldı Nərmanov metrosu yaxınlığında və gözəl bir mağaza. Evə nə lazımdırsa tostoronlar gördüm orada və qabqacaqlar və tavalar və gözəl belə deyək, yataq dəstləri. Bu cürə yataq dəstlərini siz hissə-hissə verməklə, yəni belə deyək, bax bu cürə yataq dəstlərini Karacadan ala bilərsiniz. Evini yeniyənlərə şad xəbər Edil Mebeldən. Edil Mebelin ikinci mərtəbəsi xüsusi dizaynda və gözəl mebellər, Türk mebelləri, Türkiyədən gətirilmiş klasik avantqard, modern, çox gözəl mebellər. Qızlar, cərcəyiniz Edil Mebeldən olsun. Belişka tumları dadlıdır və gözəl tumlardır. İstehsalatla tanış oldum, hər şey yüksək səviyyədə. Belişka tumlarına söz ola bilməz, başqa tumlardan almayın uşaqlarınız üçün və ümumiyyətlə tum çıxdırsınızsa Belişka əla tumdur. Karella boyaları, keyfiyyətimiz fərqimizdir. İllərlə keyfiyyətini itirməyən tək boya Karella boyaya. Tikinti sayəsində sözünü söyləyən ən gözəl boyadır və topdan satış, pərakəndə satış nömrələr efirdə görünür, əlaqə saxlaya bilərsiniz. Və valideynlərin və abutentlərin nəzərinə Bakı şəhər Yasamal rayonu Zahid Xəllov 36 ünvanında yeni istifadəyə verilmiş təhsil evi tədrit mərkəzində 3 iyun saat 11:00-da ödənişsiz qəbulu imtihanı keçiriləcək. Ödənişsiz qəbulu imtihanında iştirak etmək üçün 30 iyun tarixində növbəti mərhələyə qeydiyyat üçün 20% güzəşt qazanın. Qəbul imtihanı 7-ci, 8-ci, 9-cu, 10-cu siniflər olmaqla Azərbaycan bölməsi üzrə aparılır. Təşəkkürlər ofsayta.
Offside bugün bilirsiniz ki, hələ davam edir. Saat 20:00-a az qalıb. Artıq orada uşaqların müdafiəsi gününə görə gözəl bir gecə keçirirlər. Və Offside-dan bugün hər uşağa hədiyə olacaq. Gözəl hədiyələr təqdim olunacaq. Və sıradakı sponsorumuz təzə daxil oldum, Evrahome. Evrahome tikinti materiallar bazarında siz topdan satış qiymətinə eviniz üçün lazım olan hər bir məhsulları əldə edə bilərsiniz. Evrahome İspaniya, İtaliya, Almanya, digər ölkələrin istehsalı olan məhsullarla çox ucuz qiymətlərlə topdan və pərakəndə sizlərə təqdim edir. Gəlin Evrahome-a. Evrahome-un deməli Bakı Xırdalan yolu Sumqayıt şosesində və digər bir mağaza isə Evrahome-un Dərnəgül şosesi Ələsgər Qayıbov 14-də yerləşir. Başqa yerə getməyə lazım deyil. Gəlin tikintiyə nə lazımsa Evrahome-dadır. Bərövşəsinə nəzirə deyirəm. Ay üstad, deyirdin bağa gəl, bağa. Dərib tər buxağa düz bərövşəni. Sən deyən gözəllər indi hardadır, deyək kol dibindən düz bərövşəni. O bağlar hardadır, inək səddinə. Məlum bərövşənin baxaq qəddinə. Yol tapa bilmirik küskün qəlbinə dindirə bilmirik biz bənövşəni. Məzarın qürbətdə ağlar qalıbdı. Yurdumun yolları bağlar qalıbdı. Bənövşə ətirli bağlar qalıbdı. Daha eyləmirik biz bənövşəni. Nə ola bir şadlıq xəbəri gələ. Müjdələr gətirə obaya elə. Üst tutaq vətənə yol alaq elə. Düzək məzarına biz bənövşəni. Birli qurbaniyə həsr olunmuş şey.
Çox sağ olun. Minnətdaram Akşin, atanla bir yerdə çıxış etdim. Təşəkkürümüzü bildirək sponsorlarımıza. Baş sponsorumuz Metak şirkəti. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Və bəyan edim ki, şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Berlinə təşəkkürlər, Berlin Alman məhsullarına. Amal rayonunda inşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu, bütün şampunların şahıdır. Saç tökülməyinə qarşıdır, kafein tərkiblidir. Bu bölüm qida əlavələridir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterinin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Təşəkkürlər Euroluxa, Euroluxun kondisionerləri Avropanın yeni ulduzudur və istehsalda lider markadır. Daxildə Cold Plasma Nano Silver vitamin C filtrləri havanın tərkibində bütün zərərli maddələri məhv edəcək, sizə oksigen yolları ilə zəngin olan saf, təmiz hava bəxş edəcək. Sağlam həyat arzusu ilə yaşayanlar Euroluxu seçir. Qaracaya təşəkkürlər. Onun yeni bir mağazası açıldı. Nərmanov yaxınlığında, Əhməd Rəcəbli 5-də. Gəlmişəm mağaza ilə yaxından tanış olmağa. Evini yeniyənlərə şad xəbər edilmi bildim. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mebelə xoş gəlmişsiniz. Artıq mağaza-mağaza gəzməyə ehtiyac yoxdur. 6 mərtəbə, 40 tanınmış firma, bütün bunlar hamısı Edel Mall'da. Burada isə bütün gördüyünüz mebellər avantqarddır. Pulsuz dizayn xidməti, endirimli kampaniyalar sizi gözləyir. Təşəkkürlər Belçika tumlarına, əladır bu tumlar. Qida məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi Dəniz Duzlu Belçika 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belçika 7 dadı seçməklə ən yaxşısını əldə edin. Təşəkkürlər Karella boyalarına, hillərlə solmur, keyfiyyətini itirmir. Keyfiyyətli təmir əsas ünsürlərindən biridir. Boya işidir, illərlə əziyyət çəkib ev alırsan, təmir edirsən. Ən keyfiyyətli boya təbii ki, Karella boyaları. Və onu da söyləyim, dəyərli televiziya tamaşaçıları, əgər boyanız Karelladansa, deməli, doğru seçim etmişsiniz. Fasad üçün, daxil məkanlar üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar elə Karella boyalarından. Valideynlərin və abituriyentlərin nəzərinə Bakı şəhəri Yasamal rayonu Zahid Xəlilov 36 ünvanında yeni istifadəyə verilmiş təhsil evi tədris mərkəzində 3 iyun saat 11:00-da ödənişsiz qəbul imtahanı keçiriləcək. Ödənişsiz qəbul imtahanında iştirak etmək və 30 iyun tarixində növbəti il üçün qeydiyyata keçmək 20% endirimlə. Qəbul imtihanı 7-ci, 8-ci, 9-cu, 10-cu siniflər olmaqla Azərbaycan bölməsi üzrə aparılacaq. 3 iyun abituriyentlərin qəbul imtihanı günüdür. Öncədən qeydiyyatdan keçməyə tələsin. Bilet pulsuzdur. Bu fürsəti əldən verməyin. Və ofisayta təşəkkürlər, Oyala təşəkkürümüzü bildirək. Oyal keyfiyyətli məktəb ləvazimatları. Uşaqlar necə sevə-sevə bugün də Oyaldan hədiyələri qəbul etdilər və Oyalın məktəb ləvazimatları hər bir uşağın sevimlisidir. Məktəblər arzusu. Təşəkkürlər Oyala. Və keçid edək Evrohome-a. Evrohome tikinti materiallar bazarında siz topdan satış qiymətinə
Eviniz üçün lazım olan hər bir məhsulu, hər bir tikinti materiallarını əldə edə bilərsiniz. Eurohome-da İspanya, İtaliya, Almanya və digər ölkələrin istehsalı olan məhsullar çox ucuz qiymətə topdan və pərakəndə ala biləcəksiniz. Bütün bunlar Eurohome tikinti materiallar bazarında. Ünvan Bakı Xırdalan yolunun üzərində Sumqayış şosesi və Dərnəgül şosesi Ələsgər Qayıbov 14-də yerləşir. Təşəkkürlər bütün sponsorlarımıza və dəyərli dostlarımız. Bugün biz 1 iyun uşaqların müdafiəsi günü olaraq biz müğənniləri bu cürə dəvət etdik. Müğənniləri dəvət etdik ki, tanınan insanları dəvət etdik bu cürə ki, öz övladları ilə yox, öz valideynləri ilə. Çünki hər bir zaman, elə mən də özüm, atamın yanında, anamın yanında hələ mən uşağam, hələ böyüməmişik də. Nə qədər onlar sağdırlar, Allah uzun ömür can sağlığı versin, onların yanında biz uşağıq və bunu bu cürə biz etdik. Və bir elan da var, vitamin çatışmamazlığı olan uşaqlar ağlayır, hirslənir, dəcəl olur, tez-tez baş ağrıları, ümumi zəiflikdən şikayət edir. Uşağın aktiv böyüməsində, fiziki, intellektual inkişaf mərhələsində balalarımızın orqanizmi bütün vitaminlərə ehtiyac var. Bunun üçün də yalnız Doşo White qayım kifayət edəcək. Yumşaq və meyvəli dolç A, B6, B12, C, D, E vitaminləri ilə zəngindir. 012 929 bu nömrəyə əlaqə saxlayıb zəng çalın. Çatdırılma pulsuzdur. Doşo həyat şirin yaşa elə bu preparatla. Çox çətindir valla uşaqların səsi küyü veriş aparmaq. Doğrudan yəni biz də baxırıq ki, bayaqdan sənə afərin ki, bu qədər burada uşaq vallah, var, bu qədər vallah, səs var. Nə dediyimi, necə veriş apardığımı mən bilmədim. Çox çətin. Dedin, sən üçün sürpriz edirəm. Doğrudan. Bugün sənin ad günündür. Bəli, bugün mənim ad günüm. Gəl, sənin üçün bir tort. Gəlin hamı bura. Əkizlər bürcü. Bunun tortun ətrafına. Biz niyə? Çok sənin ad gününə görə gözəl bir tort yandıracaq. Çok sağ ol. Sağ ol.
Aysel Əlizadə. Çox sağ olun. Siz sağ olun, mən təşəkkür edirəm. Minnətdarıq, Hüsniyə ad günü mübarək olsun. Hüsniyə təbrik edirəm. İnşallah 50 yaşını qeyd edək. Çox təşəkkür edirəm, çox sağ ol, gözəl sürpriz üçün. Mən də bir daha təbrik edirəm, o qədər həyəcanlıyam Zaur, yəni bu qədər verilişlərdə oluram. Kimi təbrik edirsən? Bugün atam yanımdadır deyə mən çox həyəcanlıyam. Allah həmişə böyüklərimizin canını sağ eləsin, kölgələrimizi başımızın üstünə əski eləməsin. Amin. Mən uşaqları təbrik eləmək istəyirəm bugün. Mən çox şadam ki, çox sevinirəm ki, mən məhz uşaqlar günündə dünyaya gəlmişəm. Ona görə də mən heç vaxt böyüməyəcəm. Elə uşaqsan. Təbrik edirəm sizi. Müəllimə, çox sağ olun. Gəldiyinizə görə minnətdaram. Sağ olun. Siz də öz uşaqlarınızı... Mən də uşaqların beynəlxalq müdafiə günü münasibətlə... Şagirdlərinizi təbrik edirəm. Bəli, şagirdlərimi təbrik edirəm. İşlədiyim məktəbin kollektivini təbrik edirəm. Bütün Azərbaycan xalqına xoş, firavan bir həyat arzulayıram. Amin. Aysel, sən də təbrik. Mən də təşəkkür edirəm, təbrik edirəm. Əkizlər bürcü, canım mənim. Mən də əkizlər bürcüyəm. Mənim də bu yaxında ad günüm olacaq, Zaur. Eşidirsən, Zahur. Eşid, yəni hədiyə. Mənim də ad günüm bu yaxınlarda olacaq. İnşallah. Allah qoysa qismət olarsa, verilişində inşallah mən axsaqqala canım qurban. Mənim böyüklərə hörmətim sonsuzdur. Sən ara qatma. Həmişə, bax, belə eləyir, həmişə. Təbrik elə, vaxt gedin. Təbrik edirəm, bizim bütün balalarımızı təbrik edirəm. Beynəlxalq Uşaq Günü münasibəti ilə Allah hər birinizi var eləsin, müdafiəsi münasibəti. Vaxt azalır, hamı təbrik etsin. Buyurun, müəllim, siz də. Bütün müsəlmanların, övladların, körpələrin təbrik eləyirəm Uşaqlar Günü münasibəti. Akşin, sən də, mikrofon var səndə. Ver ataya. Təbrik edirəm. Allah bütün evləri uşaqlı eləsin. Bunu ver, bir də bunu ver. Bu uşağa bax, yazığa, yazıq bala, fıza. Bütün balalarımız, yaxşı görək, gəl gözü. Hamısını təbrik edirəm. Xoşbaxt olsunlar. Çünki onlar xoşbaxt olmalı. Ay Allah, niyə yıxıldın sən? Ay Allah. Bir də təbrik edirəm. Yaxşı, yaxşı, ağlama. Buna hədiyə verin, belə. Uşaqların bugünkü bayramı ilə hamını təbrik edirəm. Tök körpələri təbrik edirəm. Çox sağ olun, dostum. Amin, təbrik edirik Zahar bəy. Allah sizdən də razı olsun. Bu gözəl televiziyamız, Xəzər televiziyasına da var olasınız ki, bu gözəl körpələri, büyünləri bura yığmaq doğrudan da böyük əziyyət idi. Hamısını təbrik edirik. Allah bütün balaları qorusun. Sağ olun. Sağollaşıram. Bugünü də beləcə bitirdik. Görüşmək ümidi ilə Delonda salamat qalın. Bir alqış eləyin.